bütün büdcə müzakirələri getdi Bəli. parlamentdə. Yəqin siz də izlədiniz. Bəzi parlamentarilərimiz üçün, deputatlarımız üçün fürsət yarandı ki, insanlarımızın problemlərini səsləndirsinlər. Bəzən də sözləri ağızlarında qoyuldu. Bəzən öz şəxsi məsələlərini dedilər bəziləri. Yəni kifayət qədər ciddi bir müzakirələr oldu, amma insanımız deyir onsuz da bu müzakirələr sadəcə olaraq belə deyək, görüntü xarakterlidir. Zaten büdcə bəllidir. Hansı istiqamətə nə qədər sərf olunacaq və artımlar da cəmiyyətin gözlədiyi artımlar da yəni uzaq gələcəkdədir, yaxın gələcəkdədir. Ən azı 2024-cü il büdcəsində bizim gözləntilərimiz özünü doğrultmayacaq pessimizmi var. Siz nə gözlədiniz o büdcə müzakirələrindən? Sizin xanım, hamının biz düz deyin, baxın 30 ilin həsrəti, Qarabağa böyük qayıdış, oranın tikilməsi, ora nəfəsin qayıtması, bunlar gözəl fikirlərdir, sözlərdir. Amma baxın, Qarabağı tək öz hesabımıza, büdcə hesabına biz tikib qutarsaq, yəni biz bax hər il belə deyək, sosial müdafiədən kəsməli olacağıq, artımlardan kəsməli olacağıq, sosial siyasətimiz yəni geriyə olacaq, inflasiya rəqəmlərinin üzərində oynayacağıq. Məsəl üçün Vahid Əhmədov açıq şəkildə deyir, qardaş, nə ilə hesablayırsınız bu inflasiyanı? Bax, yazırsınız ki, 9%, nə 9%? Fikirləşin, siz özünüz indi gerisi bazarlığa da. İnflasiya dediyimiz insanlar elə bilir ki, qeyri-adi bir şeydir. İnflasiya nə deməkdir? Hə, bu qələmi mən dünənə qədər 1 manatı alırdım və bugün 1 manat 30 qəpiyi alıramsa, demək burada artıq 30 qəpi pul dəyərini itirib. Dünənə qədər 1 manat olan, bugün 1.30-sa, demək 1 manatım mənim ən azı 30 qəpi dəyər itirib. İndi inflasiya belə deyək. Yəni adamlar inflasiyanı belə gətirirlər 9-11 rəqəm, nə 11%, nə 11%, 35%, 40%, 50% inflasiya, bəlkə də daha çoxdur. Gedin baxın, bu hamısı da baxın təmizlik ləvazimatları olsun, ərzaq məhsulu hər gün qəpi qalxır. Yəni adi məsəl üçün şampunlar məsəl dünənə qədər 4 manata, 5 manata aldığımız şampunlar bir 10 manat 90 qəpi. Hələ endirimlə bunlar qoyurlar kişinin uşaqları 6 manata. Dünənə qədər 4 manata alırdıq biz bunlar. Ya bu məsələlərdə bilirsiniz hamısı bax Qarabağa qoyulan qoyuluşlar filan. O pullar bizə ödənilsə, maaşlar artırılsa, o inflasiya ilə bərabər maaşların artırılması, o maaş artımı getmir. İndi iqtisadçılar onu daha gözəl ifadə edir. O kompensasiyadır. Yəni sənin maaşına əlavə olunur ki, sən keçənki qədər yaşaya biləsən. Amma baxın, nə oldu işte, uşaq pulu barədə söhbət getmir, sosial yardımların verilməsi daha da ağırlaşdırılır, sosial müdafiə nazirinin mavini, hörmətli Salim Əlinin mavini durub deyir ki, biz deyir, işləməyənlərə sosial yardım versək, onlar heç vaxt işləməyəcək. Ay, rəhmət deyin oğlu, ay, məllim, ay, nə bilim, Marslı, ay, aydan gəlmiş, yəni, turist. Ha, Azərbaycanda iş var işləmirlər. Ya bu nə kafadır, bu nə yanaşmadır. Səvuş Novruzovu nə uşaq doğulmayan yerdə uşaq pulu verərlər sözünə oxşuyur. Yəni də bizdə uşaq doğulursa niyə uşaq pulu verək? Düz, ya bu nə anlayışdır? Necə yəni biz sosial yardımı işləməyənlərə versək? Sonra da deyirlər, büdcəmiz sosial yönümlü büdcə. Yəni, necə bir büdcəmiz sayın içində yəni, artım yoxdur, nəzərə alma İpoteka yoxdur. Kreditlərinə baxaq, görək neçə faizdən verirsən, tələbələrin təhsil kreditinə baxaq, nə bilim, pensiyatçıların təqaüdünə baxaq, nə bilim, o yeni dünyaya gəlmiş uşaqlara ödənən pullara baxaq. Yəni, nə var? Baxın, sosial yönümlü nə var? Nədir sosial yönümlü? Heç nə. Yəni, demək olar ki, bir o inək qoyun verirlər. O da bərbat gündə, onu dəfələrlə danışmışıq. Şərtlər çox ağırdır. Yəni, şərtlər ağırdır. Kesin, mən bir taksi sürücüsünlə danışam. Deyir ki, bax, mən getdim, qoyun almaq istəyirdim. Mənə dedilər, 500 manat əvvəlcədən ver. Buradan da deyirəm, getsin, araşdırsınlar. Deyir, 500 manat verənmədim. Deyir, dedilər ki, onu da aylardan gözləyəcəksən. Və qoy, bir dəfə də bu yaxın onlarda video çəkmişdi. Üç sinəyi alıb. Biri aldığı yerdə ölüb. Bax çəkik bax qol çəkdim ölüb bax. Qulağında da o bir kası filan biri ölüb. Yəni bu olmur axı. Mən ona görə deyirəm ki, Qarabağın tikilməsi məsələsini Ermənistanın təzminatları və beynəlxalq investisiya cəlb eləmək lazımdır. Qardaş, bax Türkiyə gəlirmi investorlar Azərbaycan? Hara gəlsin o? Yəni o da maraqlıdır. Deyir, gəlsin investisiya cəlb olsun. Hara gələcək? Niyə gəlsin? Nəyə gəlsin? Baxır sənin qanunun var, baxır sənin vergi xidmətinə, baxır sənin nə bilim digər sahələrini görür, korrupsiya, rüşvət, tenderlərə, hilə, nə gəldi burada? O da araba pul gəlmişdi də. Axırda paltar yubka geyindi qaçdı əlimizdən. Başına xına qoydu qaçdı. Düzdür, yəni qaçdı, gül gətirdi, çamadanına qoydu, buraxmırdıq da. Paltar da geyindi, arvad paltar da ki, qaçıram da, istəmirəm. Qardaş, barmeki də verdimsə qaçıram. Görsüz, yəni gəlməz axı.
investisiya şərait yaratmaq lazımdır, onlara güzəştlər vermək lazımdır. Məsələn, bizdə öz orta biznesimizi, bu sahibkarlığı nə günə qoymuşuq? Baxın, var bir rəqabət anlayışı bizdə nağıl kimdir. Rəqabətin qırısından xəbər yoxdur. Bəlli məsələdir ki, marketlər necə işləyir, ayrı-ayrı qurumlar, strukturlar necə işləyir. Məhəllə marketləri bir dənə çörək satmağın ümidinə qalıblar. O da nisiyə dəftəri var deyə insanlar yəni, bəzən də ora müraciət edirlər deyə. Biz baxın, bunların hamısı tənzimləməlidir. Türkiyədə bu məsələ, məsələn, Türkiyədə necədir, Seniz xan? Məsələn, bir yerdə market varsa, 3 kilometrdən yaxın məsəl üçün deyək də, məsafədə başqa iri market ola bilməz. Yəni, iri marketlər məsafəlidir ki, insanlar heç olmasa xırda-xuruş alverlərini o məhlə marketlərindən eləsin. Nə ki, o məhlə marketləri də yaşasın. Yəni, çünki onlar da dolansın. Amma bizdə baxırıq, böyük marketlər, nə ki, böyük marketlər, artıq o məhlə marketləri səviyyəsinə də düşüblər, məhlələr arasına giriblər. Yəni, ona görə insanların gəlir yeri yoxdur. Bir taksi var idi, taksinin də başına 1000 dənə oyun açdılar. Sertifikat oradan gəldi filan. Yəni, baxın, mən o sözün düzü o büdcə müzakirələrini ümumiyyətlə baxmadım. Rəqəmlər, danışırlar, o gəlir, hesabat verir, bu gəlir. İtiraz eləyənlər məsələn, üstünə qışqırırlar ki, sən niyə etiraz edirsən, nəsə problem deyirsən, yəqin görmürsünüz də, Razi Nurullayev çıxış eləyəndə, nə bilim, digər etiraz eləyəndə. Yazıb Razi müəllimdə gözü çıx deyə salıblar. Ağzını açan kimi üstünə qışqırırlar ki, sən çox danışırsan. Sən xeyr ola, sən bilmirsən buranı qayıt, sən təzəsən hələ öyrən, kamsamol. Yəni, indi bu Razi... Razi bəy də imişləyə bilənə gedir gəlir, görür də insanları. Yəni, valla insanlar, baxın, bu dəqiqə mən bunu təəssüflə mi qeyd edəyim, yoxsa acı həqiqət kimi. İnsanlar üçün bu dəqiqə Qarabağ məsələsi və uşaq pul məsələsi bərabərləşib. Aşağı yuxarı, valla ciddi deyirəm. Pensiya yaşı insanlar yalvarırlar, yaşamırlar. Qadınlar 63, artıq 63-ə çatıblar, 65-ə də çatdıracaq. Bu qadın ölənə qədər işləyir, bu heç olmasa qadınların pensiya yaşını aşağı salın. Pensiyanın gündə 1000 dənə oyun çıxardırlar ki, nə bilim, pensiya ehtiyatı yığılır, pensiya zadı olur, o buradan gəlir, bu oradan 200 manat pensiya verəcək deyə. Baxın, mənim bir qohumum, sosial müdafiəyə müraciət edib ki, mənə yardım edin də, 5 uşağı var, maşallah. Bir kasıbın nəyədə olmasa uşağı çox olar. Təşəkkür düşür də, adam dövlət yardım verir. Sosial müdafiəyə müraciət edib ki, mənə yardım verin, sənədlərin yığıb verib, bu bir dəfə danışmışam, bu fakt deyil, nağıl kimdir, valla gülməlidir. Bunu da gəlib yoxlayırlar, basqın vəziyyətində də o DTX kimi gəlir, qara maskallar, görürüm, aha, sənin televizorun var, filan var, 5 məkan var. Gəliblər evi yoxlamağa ki, nə var, nə yox, evdə kasıb adamdır, nəyi var, nə yox. Həmin gündə tərsikdən bunun qaynatası qonaq gəlib, bunu uzanıb divanda yatıb. Burada yad kişi var, bu kimdir, siz ev əhlinin sayını düz göstərməmişsiniz, sosial müdafiə verməkdə imtina ediblər. Valla ciddi, bu mutfilmdir, valla cizgi filmidir. Elə qəribə şərtlər var, maşının varsa ala bilməzsən, nəyin varsa, belə qəribə şərtlər var. Başqa bir dostumuz var, məsəl üçün də. Bunda 4 uşağı var, yəni sosial yardım düşür adama. Yəni 2 otaqlı evdə yaşayır, evdə təmirsiz, bərbat gündə dostlarından biri deyib ki, gəl kömək eləyim, yəni təmir eləyə. Yəni təmir deyəndə nə təmir eləyəcək? Aboy dəyişirlər. Nə bilim, məsələn, ağardırlar bu tavanı. Sosial yardım müdafiə nazirindən gəliblər, aha siz evi təmir eləmişsiniz, sosial müdafiəniz getdi, yardım getdi. Uşaqları 4 uşağa desin ki, aboy yiyi, 4 uşağa desin ki, taxta yiyi. Bu nə təfəkkürdür, bu nə yanaşmadır, bu nə... Bilirsiniz, bilmirəm, ya bizim ələ salıblar, ya doğrudan xəbərləri yoxdur. Mən o vaxtı bizi həbs eləyəndə biz çıxırdıq. Özlərini lazım onu deyilə qəşəkdə fərqində olurlar ki, detallı şəkildə. Məni səni cəzalandırmaq istəyəndə çox qəşək bilirlər. Mən sənə bir şey deyim, baxın, indi, baxın, bu vergi var, vergi, haradan ki səndən tutacaqlar, kommunal, elə bilirlər ki, deyə mümkün deyil, sən həftəyə bir corab, Azərbaycan nə danışsan, həftədə sən aya bir corab, sən ikinci corab gəlirsə, bu artıq corabı açıb baxırlar. Özgə vaxt deyirlər ki, biz məsələn deyəndə filan datalar, bilirsiniz, milyonlardan adam var, biz struktur çatdırmırıq, necə? Amma baxın, trend yolda nəsə sifariş verin, mümkün deyil ki, onu cırıb baxmasınlar. Demək, baxın, minlərlə insan 10 minlərlə sifariş verir, onu adamları çatır ki, o kutuları açsın, baxsın içində ki, nə var. Amma xalqa pul çatanda, xalqa nəsə, biz necə hesablayaq, mümkün deyil, filan deyil. Qardaş, bu əhalidir də, bu pul buna getməlidir də. Sən kime verəcəksən bu yardımı? Sosial Müdafiə Nazirliyində və yaxud o sosial yardım təminat hissəsində işləyən insanları o imkansız ailələrə göndərmək lazımdır ki, bir həftə onların qayğılarından qayğılansınlar, yaşasınlar. Bax, soyuqlar düşüb, artıq qış gəldi.
Gedin görün qaz pulu nə qədər olacaq. Gedin görün bu yazıq az təminatlı ailə necə qızdıracaq evini. Uşaqlar qızdırmır, qaz pulundan qorxur, qazı yandırmır, uşaq xəstələnir. Baxın, gedin bütün xəstəxanalar, özəl tibb müəssisələri, hamısının ağzında bax, üst-üstədir insanlar. Xəstəxanalardadır.